Bizdə bütün komanda kollektiv şəklində bütün oyunlara hazırlaşırıq və demək olar ki, bütün oyuncular hardasa bir-birinə yaxın oyunculardır. Məncə elə də təsir olmadı. Sadəcə dediyim kimi bu iki oyun artıq nəsə alınmır. İnşallah bu oyunları unudub, analiz edib, səhvlərimizdə nəticə çıxarıb qarşıdakı oyunlara hazırlaşaq. Elvin, artıq belə bir, yəni özün də izləyirsən ictimaiyyəti, çempionluq mübarizəsi deyilir. Yəni ən azından istəməsəniz də, istəsəniz də içərisindəsiniz. Yəni xalq fərqi belə deyək, bəlkə də böyük edə bilər. Nefsinin o mərtəbindən asılıdır. Necə düşünürsünüz bu oyundakı itkinlə bəlkə də o son şanslarınızı itirdiniz mi? Necə görürsünüz? Psixoloji biraz vaidməz. Ən başından başlayanda heç, yəni qarşıda oyunlar çox olduğuna görə çempionluq barəsində heç vaxt düşünmürük. Yəni hər oyundan oyuna hazırlaşdığımıza görə, yəni indidən bu şeylər haqqında danışmağı məncə tez olduğunu düşünürəm. İnşallah sezonun axırında ümid edirəm ki, yaxşı bir nəticə ilə sezonu bitirəcəyik. Sabah ki, ən yaxın rəqiblərinizdən olan Neftçi və Qarabağın oyunu var. Yəni Qarabağ bu oyunda da qələbə qazansa sizdən artıq 11 xal fərqi aranızda yaranır. Yəni sizcə çətin olmayacaq bu fərqi aradan qaldırmaq? Yəni çempionun orada mübarizəni sona qədər aparırsınızsa. Əlbəttə, yəni bizim üçün əsas məqsədimiz odur ki, hər oyun inkişaf eləmək. Əlbəttə Qarabağla da eyni hazırlaşırıq, Şamaxı ilə də eyni hazırlaşırıq. Bəzən belə məğlubiyyətlər əlbəttə aradakı fərqi azaldır, amma qarşıda hələ bizim düşünürəm ki, oyunlarımız çoxdur. Biz əlimizdən gələn eləyəcəyik ki, yəni sabah adına, özümüz adına inşallah ən yaxşı nəticəni qazanaq, sezonun axırında sezonu yaxşı bitirək. Və qarşıdan yığmağımızın da oyunları gəlir, bu etmən siz də dəvət alacaqsınız. Yəni, necə düşünürsünüz, yığmağımız bu çətin bir sikildə nəyə qadir olacaq, yəni nə üçün mübarizə aparacaq? Rəqiblər həddindən artıq çox güclüdür. Bəli, rəqiblər güclüdür, amma milli, biz hər bir oyuncu, yəni milli komandanın şərəfini qorumaq, onun yəni fəxirdir, yəni hər birimiz üçün. İnşallah orada da kim dəvət alsa, mən alsam da, almasam da, mən bilirəm ki, inşallah hər bir oyuncu canla başla çalışacaq ki, Azərbaycan adına, yəni Azərbaycan milli bayraq adına, yəni vuruşacağıq. Yəni inşallah ki, düşünürəm, yaxşı nəticələr alarıq və bütün Azərbaycanı sevindirərik yaxşı nəticələr. Çox sağ olun.